Salam kanal izləyiciləri, bu gün sizi Xırdalanın mərkəzdə 4 nömrəli məktəbin yanında bir otaqdan iki otağa düzəlmə mənzili ilə tanış edirik. 44 kvadratdan ibarətdir. Bütün əşyaları ilə, gördüyünüz əşyaları ilə satılır. Tabağın hündürlüyü 3 metrdir. Qonaq otağı da göstəririk sizə, qonaq otağının. Bütün əşyaları ilə satılır. Kombisi var. Bu da yataq otağıdır. Bütün əşyaları ilə satılır. Eyvandan yataq otağına, qonaq otağına çıxışı var. Keçirik, sizi dəhlizdə göstəririk. Dəhlizdə mətbəxi yığılıb. Yenə də qonaq otağını bir də göstəririk. Yataq otağını bir də göstəririk sizə. Bu da sanitar qovşağıdır. Yerləşdiyi yer Xırdalanın mərkəzində 4 nömrəli məktəbin yanında. Tam əşyalı, tam təmirli mənzil. 8 mərtəbəli binanın ikinci mərtəbəsində yerləşir mənzilimiz. Tam təmirlidir. Sizin də əmlakınız varsa satışda, buyurun bizə müraciət edin. Kanalımıza baxdığınıza görə təşəkkür edirik. Abunə olmağı unutmayın. Qiyməti aşağıda qeyd olunacaq.